Salam dostlar, hər vaxtınız xeyirli olsun. Allahın salamı üzəriniz olsun. Amin inşallah. Dostlar, bugün mən sizə həyatımdə olan Süsəngülünün başqa sortudur. Baxın, yarpandan da gördüyünüz kimi çox uzundur. Haradasa bir yerdən bir metr olar. Deməli, onun məndə göy və bu rəngi var. Ən birinci bu rəngi açır, sarı rəngi açır. Dostlar, göy, yəni göy deyəndə mavi də, mavi ilə göyün qarışığı. O, Allahın köməkli ilə yayda açacaq, inşallah. Baxın, bu Süsəngülü budur. Görürsünüz, dostlar, gödəkdir. Bununla bunun fərqinə baxın. Bu həm tünt rənglidir, həm də çox uzundur. Deməli, bu saf sarı açır. Sarı rəng edə bilirsiniz, dostlar, cücü çox yığılır. Baxın, qarışqa var üstündə. İyi də yoxdur, elə iylədim. Gördüm, iyi, heç nə yoxdur. Deməli, ilk dəfə deməyim, keçən il açmışdı, bir dənə çox balaca, yenidir. Bu il belə, ortasında yenə bir zoğ çıxadım. Baxın, açıb. Bax, belə olur, sarı. Yəni, Süsəngülünün bu da başqa bir formasıdır. Yarpağından da baxın, belə uzun yerdir kökündən. Süsəngülü belə olur da, dostlar. Enli olur, gödək olur. Bu isə çox uzanır. Mən bunu gətdiyim yerdə, bu tamam... Çox böyüydü. Haradasa insan boyuna qədər çatırdı yerdən. Belə, belə. Bunu da çəkib sizinlə paylaşmaq istədim. Xoş izləmələr. Özünüzə yaxşı baxın. Baxan gözləriniz var olsun dostlar. Bir də dostlar, artıq çardaq gülüm yavaş-yavaş açır. Baxın, bu sortdur. Buna qırt düymə deyirlər dostlar. Hələ açır, təzə-təz açır. Bu da yeni-yeni açır artıq. Tamam açsın inşallah. Çəkib sizinlə paylaşacağım.